Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dedi ki, oxuyum, Bakıda evimiz de olacak. Tez-tez danışırdım. Deyirdi ki, fevralın 10-u dostumun toyuna gələcəm. İndi balamın nəşini gətirirlər. Bunu Baku TV-yə açıqlamasında Türkiyədə zəlzələ nəticəsində həlak olan tələbələrdən biri Samir Quliyevin anası Sudabə Məhərrəmova bildirib. Qeyd edək ki, Samir Quliyevin yas mərasimi yaşadığı evdəki şəraitsizlik ucbatından dayısının evində təşkil olunacaq. Allah rəhmət eləsin.